Yamantik odur ki, İranla bağlı münasibətlər çox gərginləşib və bundan sonra hansısa uzlaşmaya gəlmək mümkün görünmür. Siz fikincə heç mümkün deyil? Yo, mümkün də, əlbəttə İran riyacharlı bir siyasət anlayışına sahib ölkədir. Bəli. Və gedib demək özü orada Yahudi ilə qucaqlaşmağı düşmən sayır, amma Qriqariyanla cəhər qucaqlaşır. Ya bu riyacharlıqdır. İndi nə bilirsən, bəlkə sabahları fikirləşəcək ki, müsəlmanla qucaqlaşmaq ə lazımdır. Ər əran, ə, onda ziqzak dəyişəcək. Ona görə də biz bizdən bizim onsuz da xarakterimiz bəlli. Biz bu məsələdə ə, bir mənalı şəkildə ə, bir prinsipal bir mövqeydən çıxış eləyirik. Yəni bir türk müsəlman mövqeyindən çıxış eləyirik. Verdiyimiz söz qonşuluq haqqı əməl eləyirik. Amma siz bu haqqı tapdalamısınız. Ha indi bu riyaçarsına da olsa. Ə, bu davranışdan uzaqlaşarsınızsa qoşuluq münasibətlərini normal bərpa etməyə başlayarsınızsa, onda biz bu münasibətlərə qayıtmaq bizim üçün problem deyil. Yəni əsas odur ki, o olsun ki, biz heç Ermənistanın özü ilə də düşmən olmaq niyyətində deyilik. Erməni bizi işğal eləyib, işğal elədiyinə görə başı nəzirik. İşğal elədiyinə görə biz demə qarşısında dirənib durmuşuq ki, biz sizi qoymayacağıq ki, əlavə işğalçılıq edəsiniz. İndi Ermənistan səlahatlar bəyanat versin ki, biz Azərbaycanla Böyüsü saçı incalayırıq, yolu açırıq və dost olmağa hazırıq. Biz nə edəcəyik? Biz oturub deyəcək, yox, biz sizinlə düşmənçilik davam etdiririk? Biz yəni hammayla dost olmaq. Gürcüstanla da, Gürcü ilə də bizim problemimiz var. Bir çox məqam var, amma dostluq. Niyə dostluq? Deyirsiz, sənlə mənim hər hansı bir ərazi iddiam yox. Səndən yol iqtisadi falan əməkdaşlığı mən davam etdirirəm. İllərdir bu dostluq davam edir və biz ondan daha çox fayda veririk. Kim bizlə dostdusa biz süfrəmizdə yeməyin bir kısmını azını özümüz yeyirik, qalanı köməkləsən də bu çək biz çörək yeyirik. Ona görə də bizim yəni burada kompleksimiz yoxdur. Bu yaxşı bir şeydir. Bir xalqın, bir dövlətin özünün bir ideoloji tutucu yox da olmazsa olmaz deyə əbədi kin saxlayacaq xarakterinin olmaması yaxşı şeydir. Və biz əbədi kin saxlamırıq. Biz deyirik ki, real vəziyyətdə mənim şərt standartlarıma uyğun, beynəlxalq standartlara uyğun gəl münasibət qurmağa hazırsansansa, mən düşmənçiliyi dayandırıram. Qarabağda yaşayan ermənilər ən böyük Azərbaycanla şərəfsizlik göstəriblər. Satqındıq, separatçılıq. Am sabahlar deyir, Azərbaycan edirəm, deyirəm Azərbaycan vətəndaşının qabul edirəm, konstitusiyaya tabeəm. Mən deyicəm səndən düşmənəm. Hə? Olmaz ki belə.